Bu günlərimiz səninlə keçirik kovalent rabitənin növləri. Növləri yox, kovalent rabitənin xassələri. Çox önəmli dərsdir. Çünki bundan suallar düşür. Hansı rabitədir? Kovalent rabitə. Kovalent rabitənin xassələri. Kovalent rabitənin xassələrindən biri rabitə uzunluğundan sənə sual veriləcək. Biri rabitə uzunluğudur. Rabitə uzunluğu nədir? Bax, A atomudur, B atomudur. A atomunun bir nüvəsi var. Təbii ki, bunun ətrafında elektronlar var. Bu elektronla B atomunun nüvəsi var. Bunun xarici təbəqəsində elektron var. Bunlar arasında alış-veriş gedir. Amma rabitənin uzunluğu nüvələr arasındakı məsafə ilə ölçülür. Tamam mı? Nüvələr arasındakı məsafə ilə. Məsələn, ola bilər ki, ikinci qrup metalı ilə nüvəsinin xarici təbəqəsinə qədər olan məsafəsi budur. Digər bir element atomudur. Bax, onun da üçüncü qrup elementidir və yaxud da dördüncü qrup elementidir, dövr elementidir. Bunun da xarici təbəqəsində olan elektronları bu qədərdir. Bunun nüvəsi arası məsafə ilə bu aradakı məsafəyə deyilir. Rabitə uzunluğu. Tamam mı? Əgər, bax, deyirəm, nüvə ilə xarici elektron arasındakı məsafədir da, əslində belə çıxır ki, nüvə ilə xarici elektron məsafəsi. Mən dövrümün sayı artır. İpimin uzunluğu artır. Yəni, gəl belə deyək, hidrogenlə flor arasında, hidrogenlə xlor arasında, hidrogenlə brom arasında, hidrogenlə, görürsən, hidrogeni eyni yerdə saxlayıram, yod arasında. Niyə? Hidrogenlə florun iki dövrü var. Florun nüvəsi buradadır, hidrogenin nüvəsi buradadır. Bu məsafə bu qədər olacaq. Hidrogen nüvəsi burada durubdur. İndi deyirəm ki, bax, deyək. Uzunluq artır da. İndi mən tərsinə çəkdim. Əslində belə çəkməliyəm. Hidrogen burada, hidrogen burada. Bunun nöqtəsindən ikinci xəttə qədər olan məsafə. Hidrogen burada, 1, 2, 3-cü xəttə qədər olan məsafə. Bu flor elementi olacaq. Bu xlor elementi olacaq. Hidrogenlə, məsələn, hidrogen buradadır nüvəsi, xlorun, bromun nüvəsi buradadır. Brom arası. Görürsən, yəni dövr artdıqca üstdən aşağı doğru flor, xlor, brom, yod keçidi olanda nə baş verir? Dövr artır. Bu zaman rabitəni qırmaq asanlaşır. Elə bil ki, yaxına 2 nəfər ipi möhkəm tutmusunuz. Bir də var uzun bir dənə ipdir. Biri o tərəfdən dartır, biri məsafə böyükdür. Yəni, elə bil ki, dəngəni sağlamaq çətinləşir da, möhkəmlik azalır. Yəni, nə qədər rabitə uzun olsa, onu qırmaq bir o qədər çox asandır. Anlata bildinmi? Aha. Yəni, belə çubuq kimi başa düş. Daha asan anlamaq üçün çubuqdan. Balaca çubuqları qır. Qısa çubuğu qırmaq üçün çoxlu güc sərf edirsən, eləmi? Amma uzun çubuq olanda rahat ortadan 2 yerə bölürsən. Tamam mı? Və elə bil ki, sənə bir çubuq veriblər ki, qır. Bu keçmişdə bir atalar sözü var idi. Ata oğullarına nəsihət verməkdən ötəri hər birinə tək-tək ayrı-ayrı çubuq verir. Deyir, qırın, hamısı ortadan qəşəng 2 yerə bölür. Sonra çubuqlar, başqa bir çubuqlar götürür, 5-6 dənə birləşdirir. Deyir, indi ala bunun 5-6-sını eyni uzunluqdadır. İndi deyir, bunu ortadan böl. Han ağarırlar, bölə bilmirlər da. Deyir, güc birlikdədir da. Gücünüz nə qədər birləşsəz, bir-birinizdən pərəm-pərəm düşsə, sizi qırmaq asan da olacaq. Amma nə qədər ki, deyir, siz bir yerdə birgə fəaliyyət görsətsəz, sizi qırmaq çətin olacaq. Düşmənləri sizi qıram. İndi bax, deyir, tək qat rabitə, 2 qat rabitə, bir də var, deyir, 3 qat rabitə. Yəni, deyir ki, bunları qırmaq üçün sərf olunan enerjiyə bax da. Bir tək qat rabitəni qırmağa, məsəl üçün, 350, məsəl üçün, karbonla karbon arası tək qat rabitə var. 350 kilojol enerji sərf edirlər. 2 qat rabitəni qırmaq üçün, tamamilə qırmaq üçün 610 kilojol enerji sərf edirlər. 3 qat rabitəni qırmaq üçün 839 kilojol enerji sərf edirlər. Yəni, hansını qırmağa daha çox? Deməli, rabitə tərtibi deyirlər buna. Rabitə tərtibi deyirlər.
Yəni bu 1 tərtibli rabitədir, bu 2 tərtibli rabitədir, bu 3 tərtib. Rabitə tərtibi çox olanda onun rabitənin qırmaq üçün daha çox enerji sərf olunur. Və rabitə nə qədər uzun olsa, onu qırmağa az enerji sərf olunur. Rabitə nə qədər kiçik olsa, onu qırmağa daha çox enerji sərf olunur. Anlata bilirəmmi? Aha. İndi bax, teşkilat rabitənin uzunluğu 0,154 nanometrdir. İkiqat rabitənin uzunluğu 0,134 nanometrdir. Üçqat rabitənin uzunluğu 0,121 nanometrdir. Deməli, rabitənin tərtibi artdıqca, rabitənin uzunluğu, bax, 0,15, 0,13, 0,12 uzunluğu da qısaldı. Qısaldıqca, qısanı nə dedim, çox enerji sərf edirsən, qırmaq çətinləşir. Daha güclü enerji sərf eləməlisən. Çox çaba göstərməlisən da, yəni demirəm, qırılmır, qırılır. Çox enerji sərf edirsən. Görsən enerjiləri. Görsən uzunluq, görsən qısaldı. Bu 154 idi, yəni 15 düşün. Bunu 13 düşün, bunu da 12 düşün. Bir anlıq rəqəmləri at. Deyirəm, bu 15 santıdır, bu 13 santıdır, bu 12 santıdır. Rabitə getdikcə qısaldı. Yəni 3 qat rabitə qısa rabitədir. Qısa rabitə möhkəm olur. Amma uzun rabitə davamlı olmur. Uzunluğu tez qırmaq olur. Az enerji sərf edirsən. Anlata bildimmi? Bax, testlərdə düşəcək. Müqayisə edəcək. Deyəcək, H flor, H xlor, H brom, H yod. Hansının rabitəsi daha uzundur? Təbii ki, H yod. Niyə? Dövrü bu aşağıdadır da. Bu ikinci dövr elementidir. Bu üçüncü dövr elementidir. Bu dördüncü dövr, bu beşinci dövr elementidir. Yəni, hansı daha uzundur? Aşağıda yerləşən element. Bəs yaxşı, hansı daha davamlıdır? Yəni, hansını qırmağa çox enerji lazımdır? Qısa olanı qırmağa çox enerji lazımdır. Uzun çubuğu rahat ortadan bölürsən. İndi sənə sual verəcəklər ki, tək qat rabitə, 2 qat rabitə, 3 qat rabitə. Hansını qırmağa daha az enerji sərf olunur? Tək qatı. 3 qatı qırmağa çox enerji lazımdır. Aydındır? Amma qırılanda birinci həmişə pi rabitələr qırılır. Yəni, onu da yadından saxlama. Sonra sigmalar qırılır. Belə bir sual da verilə bilər. Məsələn, bu üçünü qırmaq istəyirəm elə. Birinci hansı qırılacaq? Pi yoxsa sigmalar? Həmişə birinci pi qırılır. Pi. Həmişə birinci pilər qırılır. Bu ana zəncirdir. Bunlar qoşmadır da. Qoşmalar elə bil daha tez qırılır. Yəni, üçü də qırılır ha. Olmanı 3 qatı bir qatdan qırmağa çox enerji sərf olunur. Amma birinci sigma qırılır, yoxsa pi qırılır? Bax, elə sualda verirlər. Birinci həmişə pi rabitə qırılır. Doymamış rabitə gedir pi rabitələr. Ona görə onları qırmağa daha çox enerjisi sərf olunur. Getdik. Sonra gəlir rabitənin polyarlığı. Rabitənin polyarlığı. Yəni, paxılla rabitədən danışacağım. Polyar, yəni paxıl rabitə. Paxıllıq kim eləyə bilər? Müxtəlif elementlər arasında işarə müxtəlif olmalı. Məsəl üçün, H flor, var H xlor, var H brom, var H yod. Daha güclü elektron-mənfi element elektronu özünə daha yaxşı çəkəcək. Daha çox paxıldır bu. Tamam mı? Deməli, polyarlıq, rabitə polyarlığı elektron-mənfilikdən sinonimdir. Elektron-mənfiliyi güclü olan element, yəni fərqi, elektron-mənfilik fərqi. Bax, bu 4-dür, təsəvvür elə ki, bu da 2-dir. Fərq nə qədər olacaq? 2. Amma bu 3,5-dir, bu 2-dir. Fərq nə qədər olacaq? 1,5. Bax, bu tutaq ki, 3-dür, bu da 2-dir. Fərq nə qədər olacaq? 1. Getdikcə fərq azalır. Fərq nə qədər böyük olsa, polyarlıq o qədər çox olur. Aydındır? Fərq 1,7-dən... Elektromənfilik fərqi sonra nətər? Elektromənfilik fərqi nə qədər böyük olsa, o qədər polyar rabitə olur. Daha çox polyar. Məsələn, mənə deyəcək ki, seç, hansı daha çox polyardır? H flor, H xlor, H brom, yoxsa H yod? Hansının polyarlığı daha yüksək? Mən deyəcəm H flor. Niyə? Çünki bunun elektron-mənfilik fərqi böyükdür. Aydındır? Bəli. Yəni, bu özünə daha güclü çəkə bilir də. Bundan güclü çəkən element yoxdur. Bu istiqamətdə elektron-mənfilik azalır. Deməli, polyarlıq azalır.
Rabitə nə qədər polyar olsa da, rabitə o qədər davamlı olur. İndi sənə sual verəcək ki, H-flor, H-xlor, H-brom, H-yod hansı daha davamlıdır? Sən deyəcəksən ki, hansı daha polyardırsa, o daha davamlıdır. Bəli. Davamlıdır, davamlı, qısadır rabitəsi. Bu getdikcə də uzanır. Qısa rabitə olan daha davamlı olur. Polyar rabitəsi güclü olanlar daha davamlı olur. Aydın olur? Bəli. Və nisbətən çətin hissəyə gəlirik. Nisbətən çətin hissə nədir? Rabitə enerjisi. Kimyəvi rabitənin xassələrindən biri də rabitə enerjisidir. Çox uşaqlar burada biraz büdrüyür deyək. Rabitə enerjisi nədir? 1 mol maddəni qırmaq üçün lazım olan enerjiyə, minimum enerjiyə. 1 mol rabitəni qırmaq üçün lazım olan minimum enerji miqdarına deyilir rabitə enerjisi. Cümləmdə 1 mol işlətdim. Yəni 1 mol maddəni qırmaq üçün sərf olunan enerjiyə deyilir. Bir molekulda nə qədər rabitə varsa, 1 molda olan rabitə enerji fərqinə baxmaq lazımdır. Bax, hidrogen. Yəni H2 molekulunun 1 molunda bir dənə sigma rabitə var. Tamam mı? HH rabitəsini qırsam ortadan 2 dənə hidrogen atomu əmələ gətirəcəm. Və bu zaman deyir ki, 436 kilojol enerji udulur. Mən əgər, bax, görsən, bu da önəmlidir. Burada da sual verirlər ki, bu mənfi 436-dır, yoxsa müsbət 436. Sən atomu parçalayırsan. Atomu parçalamağa güclü enerji sərf eləməlisən. Atom durduğu yerdə parçalanmır. Atomu parçalamaq istəyirsənsə, yüksək enerji sərf eləməlisən. Yəni, sənin verdiyin enerjini o udmalıdır ki, o parçalansın. Ona görə bu mənfi enerji olmalıdır. Amma bu Q'su bərabərdir mənfi 436 olacaq. Amma entalpiyası müsbət 436 olacaq. Bu Q və H nə demək? Q ətrafdan 436-nı sən verəcəksən, o içinə alacaq 436-nı. Atom içərisinə gəlir, enerji artır daxili. Bu daxili enerjini göstərir, bu xarici enerjini göstərir. Xaricdən sən ona istilik verəcəksən, sən pul xərcləyəcəksən. Sən enerji verəcəksən ona, o da verdiyin enerjini udacaq. Onun içərisində enerji çoxalacaq, amma sənin enerjin getdikcə tükənəcək. Bu belə. 1 mola görə də hesablama aparırıq. Deyirəm ki, 1 mol maddənin qırmaq üçün sərf. 1 mol maddədə nə qədər molekul var? 6,2 onsuz-23 sayda molekul var. Deməli, 6,2 onsuz-23-ü qırmağa 436 kilojol enerji sərf etməyim lazımdır. 436-nı böləcəm 6,2 onsuz-23-ə. Bu olacaq mənim rabitə enerjim. Aydındır? Bu olacaq mənim rabitə enerjim. İndi tutaq ki, reaksiyalarda belə bir reaksiya verib bizə. C2H4 üstə gələk. H2 alınır C2H6. Mən bunu sənin üçün açıram. C2H4 bana nə deməkdir? Karbon 2 qat rabitə karbon 4 hidrogeni də bərabər paylayıram. Hərəsinə bir dənə. Bu oldu C2H, bu C2H4. Üstə gəlirəm hidrogen. Bax, əmələ gəlibdir. Bax, karbon arasında rabitə 6 hidrogeni də 3-3 paylayıram. 3-3 paylayıram. Yəni 2 qat rabitə qırılıbdır. Hidrogenin biri bir karbona birləşib, biri bir karbona birləşib. Burada hidrogen rabitəsi də qırılıbdır. Burada pi rabitə də qırılıbdır. Bax, bu əmələ gəlibdir. İndi mənə deyir ki, reaksiyanın istilik effektini hesabla. Yəni, burada plus Q olacaq, yoxsa minus Q olacaq və neçəyə bərabər olacaq. Aydındır? Amma bundan ötəri mənə enerji verməlidir. Deməlidir ki, karbon rabitəsinin enerjisi 200-ə bərabərdir. Karbon-hidrogen rabitəsinin enerjisi 100 kilojoldur. Hidrogen rabitəsinin enerjisi də bayaq yazdım 430 kilojoldur. Məsəl üçün təxmini rəqəmlər yazdım ha. Aydındır? Təxmini rəqəmlər. İndi gəl bax.
Reaksiyanın istilik effektini hesablayanda, bax burada əmələ gələn maddələrin enerjisindən çıxacam buradakı rabitələrin enerjilərinin cəmini. Bax burada karbon hidrogen rabitəsi nə qədərdir? 6 dənə karbon hidrogen rabitəsi var. Bir dənəsinin enerjisi 100-dür, 6 dənəsinin enerjisi olacaq 600. Bax buradakı enerji oldu bu maddənin əmələ gəlməsi üçün 6 dənə, bir dənə də karbon-karbon rabitəsi var. Karbon-karbon rabitəsi tutaq ki, deyək 300-dür. Burada karbon-hidrogen rabitəsi var 6 dənə. Bir karbon-hidrogen rabitəsinin əmələ gəlməsinə 100 enerji, buna da 100 enerji, buna da 100 enerji, buna da 100 enerji, buna da 100 enerji. Yəni 6-nı vuracam 100-ə, 600. Bəs karbon-karbon arasındakı rabitənin əmələ gəlməsinə deyil 300 enerji sərf olunur. Üstünə 300-ü gələcəm. Nə qədər elədi bu? Elədi 900. Başa düşüldü? Bəli. Deməli, bu maddənin əmələ gəlmə enerjiləri 900-dür. İndi gəlirəm bununla bunu hesablayıram, cəmləyəcəm. Hidrogen rabitə enerjisi 430-dur. Maddə molu da 1 moldur. Bu da oldu 430. İndi gəlirəm bu tərəfdəyini hesablayıram. Deyirəm karbon-hidrogen, karbon-hidrogen, 4 dənə karbon-hidrogen rabitəsi var. Bir karbon-hidrogen rabitəsi 100 kilojoule oldu. Bu da 100, bu da 100, bu da 100. 400 kilojoule. 2 qat rabitədə enerjisi karbon-karbon 200 kilojoule. Onda 400, bu da 200. Nə qədər elədi? 700. Aydın olur. İndi bax, bu oxdan sağdadır. Bunlar oxdan soldakı maddələrdir. Sağdakı maddədən çıxacam. Soldayların cəmini, yəni 700 üstə gələk 430-dan cəmindən 900 çıxacam. Yəni 900-dən çıxacam hardasa 8. Bu əslində kiçik rəqəm. Hə. Orada 400 üstə yəni 200 olmalı ölüydü. 200 niyə qızım? Orada 2 dənə karbon, 2 xəttdən olan karbon 200 də ölü. 700 yazdım da məndə. Bax 100, 100, 100, 100, 400. Burada 200 oldu da. İkisi bir yerdə 200'dür. Tək-tək yox. Çünki karbon-karbon ayrıdır enerjisi. 2 qat rabitəli karbon enerjisi ayrıdır. Bəli, 200 üstə gəlsin 400, 600 eləmir. Aytsa, mən 700 yazmışam ha. Oğlan da. 600 eləyir, bəli. Təxmini rəqəmlər vermişəm, sənə başa salmağa çalışıram ki, əmələ gəlmə enerjiləri veriləcəkdir sənə. Maddənin molekulunda həmin saylara diqqət eləyəcəksən. Sənə bir dənəsinin enerjisini verəcək. Sən burada baxırsan, görüm nə qədər karbon-hidrogen rabitəsi var. 6 dənədirsə, bu 100-ə bərabər deyil, məsəl üçün. Bəlkə 500 verir, bilmirəm neçədirsə. Sən 6 dənədirsə, bunu 6-ya vurmalısan. Aydındır? Karbon-karbon arasında təkqat rabitənin enerjisini veribdirsə, 300-dürsə, bəlkə karbon-karbon rabitəsi 2 dənə olacaq. Onda bu da 300, bu da 300. Toplamalısan axı. Sonra hidrogenlər arasındakı rabitə sayı nə qədərdirsə, onları da toplamalısan. Topladın, sən bir molekulun əmələ gəlməsi üçün tək-tək rabitələrin əmələ gəlmə enerjilərini toplayırsan, bir molekulun yaranması üçün sərf olunan enerjini hesablamış olursan. Alınan məhsulların, əmələ gələn maddələrin enerjisindən çıxcan, reaksiyaya girən maddələrin o rabitə enerjilərini ki cəmləmisən, onların cəmini çıxacasan. Buradan mənfi rəqəm alsan, böyükdən kiçik çıxanda, böyüyün mənfidirsə, kiçiyin müsbətdirsə, onda mənfi Q alacan. Yəni, məsəl üçün, mənfi aldıq buradan tutaq ki, 1100-dən 9, mənfi 200 aldıq. Onda endotermik reaksiya olacaq. Yox, müsbət aldıqsa, bu olacaq eksotermik reaksiya. Aydın olur sənə? Oran aldım, 600 üstə gəlsin 430 yazmışsınız. Hə. Nə qədər eləyir? 1030, 1130. 600, 400, 1030, 1030, 1100 yox, 1030. 1030-dan 900 çıxsa mənfi rəqəm alacaq. Təxmin yazmışam. Orada müsbət rəqəm alınmalıdır. Çünki hidrogenləşmə reaksiyası. Mən təxmin bir rəqəm yazdım sənə. Yəni, qısaca bunu belə yazsaq, C2H4, üstə gələk H2, alınır C2H6 maddəsində. Bax, C2H6 maddəsinin əmələ gəlməyən Q reaksiyanın istilik effektini hesablayanda
Deyəcəksən ki, burada karbon, hidrogen açıram da, yəni molekulu açmasan görənməsən. 6 dənə Q karbon, hidrogen enerjisi var. 6-ya vuracam. Üstünə gələcən Q karbon arasındakı rabitənin enerjisini gələcən ki, hansı ondan bir dənədir. Bunları cəmləyəcən, eləmi? Çıxcan, bundan çıxcan. İndi gələn bu bir tərəfi hesablamağa. Tamam mı? Bu bir tərəfi hesablamağa. Burada hidrogen rabitəsi var. Hidrogen rabitəsinin enerjisini hesablayacağım. Üstə gələk. Bu C2H4 birləşməsi bu formadadır. Bu formadadır. Yox, C2H4. 2 hidrogen. Deməli, vuraq 4 dənə QH enerjisi var. Üstə gələk, burada var bir dənə Q, 2 qat karbon enerjisi var. Yəni, qısaca bunları toplayırsan, sondan məhsullar çıxsam. Belə yazsam çaşdırıcıdır. Belə yazsam, kitab belə yazır. Amma belə yazsam ki, məsəl üçün deyək, bu maddə üzərinə gəl 2 mol H2 alınır. Bu maddə CH3 təhqiqat rabitə CH3. Yəni C2H2-nin üzərinə 2 mol H2 gələndə C2H6 alınır. Amma görsən mən bunu açıq yazmalıyam. Niyə açıq yazmalıyam? Çünki mənə bir kənardan verəcək ki, karbon hidrogen rabitə enerjisi tutaq ki 400 kilojoldur. Karbon rabitə enerjisi tutaq ki 500 kilojoldur. Hidrogen rabitə enerjisi deyəcək 400 kilojoldur. Və salam, bunları verib. Bunları verəcək. Mən nə etməliyəm? Ən birinci məhsulun enerjisini hesablamalıyam. Burada var, bir də verməlidir mənə karbon rabitə enerjisi. Məsəl üçün deyirəm 300 kilojol. Məsəl üçün yazdım rəqəmləri isə, amma dəqiq rəqəm verəcək kitab. Burada görürəm ki, karbon hidrogen rabitəsi 6 dənədir. Gələm buradan karbon hidrogen rabitəsinin bir dənəsini tapıram ki 400-dür. 6 dənəsi isə 6-nı vuracam 400-ə. Nə qədər edir 6-nın 400-ə? 2400. Eləmi? Üstə gəlirəm. Burada karbon rabitəsi də var. Karbon rabitəsi də 300-dür. Bir dənə karbon. Üstünə də 300 gəlirəm. Artıq mən bu maddənin əmələ gəlmə enerjisini tapdım. 2700-dür. Aydındır? 2700. İndi keçirəm bu tərəfdə. Deyirəm hidrogen rabitəsi 400-dür. Bir dənə hidrogen rabitəsi 400-dür. Burada 2 mol yazıb. Hidrogen rabitəsi. Bunda 2-ni vuracam 400-ə. Yəni bu eləyəcək 800. 800. Keçirəm bu tərəfə. Deyir karbon 3 qat rabitəsinin enerji verib 500. 500. Üstə gələk. Burada həm də karbon hidrogen rabitəsi var axı 2 dənə. Gəlirəm karbon hidrogen rabitəsinin bir dənəsi 400-dür. Burada 2 dənəsi isə 800 eləyəcək bu. İndi mən bunu hesablayıram. 800-dən 500-ü toplayıram 1300. Bu molekulun yaranmasına 1300-dür. Bu molekulun yaranması 800. Bu tərəfi toplayıram. Nə qədər eləyir? Dərgə. 2100 deyək. 2100. Bax, bu oxdan sağdayı maddənin enerjisi. Bu da soldayların enerjilərinin cəmidir. Bu sağdakından soldayını çıxsasan həmişə. 2700-dən çıxsasan 2100-ü. Müsbət rəqəm alacam 600. Deməli, reaksiyanın istilik effekti müsbət 600 kilojol oldu. Bunu belə tapıblar. Bu reaksiyaların Q istilik effektləri var, onu belə tapıblar. Rabitə enerjilərini hesablamaqla. Aydındır? Çətin deyil əslində. İndi testə qabağa çıxanda görəcəksən və kimyəvi rabitənin istiqaməti. Bunu da keçək. İyon və metal rabitəsi sonraya, hibridləşmə də ayrıca bir sonraya qalsın. Yaxşımı? Hibridləşməyə vaxtım çatmayacaq. Bax, rabitə istiqaməti nədir? Yəni, rabitənin həndəsi quruluşu. Yəni, həndəsi forma demək. Kovalent rabitə yaranan zaman orbitallar fəzada əgər 180 dərəcə bucaq altında yerləşirsə, bu xətti quruluşlu maddələr sayılır. Məsəl üçün CO2 molekulu. CO2 molekulu xətti quruluşludur.
Ha tərəfə fırladırsan fırlat, bu 180 dərəcə dəyişməyəcək. Aydındır? Məsəl üçün NO molekulu və yaxud da ki H2 molekulu və yaxud da N2 molekulu. Bunlar bu düz xəttli quruluşlu maddələr. 180 dərəcədir. Bucaqları 180 dərəcə. Tamam mı? CO olsun. Bucaqları 180 dərəcədir. Amma bir də var ki, məsələn, bucaq quruluşlu maddələr, məsəl üçün H2O. Oksigen burada, hidrogen burada. Bu 180 dərəcədən, yəni bu hissə kiçik, bu hissə fərqlidir, görsən. Məsəl üçün NH3 bucaq quruluşludur. Azot burada, hidrogen biri burada, biri burada, biri burada bucaq quruluşludur. Yəni 180-dən kənara çıxma varsa, 180-dən kənara çıxma varsa, çünki dairəmiz 360 dərəcə, ortadan bölmüşük. Bu tərəfdə 180, bu tərəfdə 180. Xətti quruluş deyirlər buna. Əgər belə bir quruluşdursa, belə bir quruluşlardırsa, buna deyirik biz xətti quruluşlu molekullar. Yox, 180-dən kənara çıxmalar varsa, müəyyən bir bucaq altında. Tamam mı? Bunlar olur bucaq quruluşlu maddələr. Aydındır? Və mən sizə onu göstərə bilərəm. Məsəl üçün proqramı var. Neydi o proqramın adı? Allah, proqramın adı yadımdan çıxdı. Paint idi, yoxsa Paint şəkil çəkmək idi. Tapsam ataram, indi vaxtımız gedir. 3D formatında maddələrin görünüşü idi. 3D formatında maddələrin quruluşu. Hansı proqram idi, ay Allah. Proqramın adı yadımdan çıxdı. P ilə başlayan bir proqram idi. Neysə, tapıb göstərərəm sənə. Tapamadım, indi yadımdan çıxdı. Orada sənə bucaq quruluşlu ilə xətti quruluşlu maddələri